son adımızdır. Bizim çok kocaman bir coğrafyamızdır. Ve ben isteyen bu salona böyle bir malumat da verir ki, biz 26 Bakı cəllalının cəsədlərinin qalıqlarını şəhərinin mərkəzindən şərəf edildiği göstərişiyle uzaqlaşdıranında bizə qarşı çox böyük hücumlar oldu. Ki, Şahmiyan oradaydı. Elə bil ki, əllərini aparıb qoyurlar. Yox, oraya 26 tabut gəlir. Və mən bilirsən, 26 tabutun hamısının içində cəsədlər. Tapdıq sənədlər hamısını. Sənədi çap elətdirir ki, 26-lı günlərindən sonra Şahmiyan Əmikayan bir kamerada yatıb, 10 gündə onlara öz dillərində deyir, öz soyubayı verirlər, 2 manat yardımcı verirlər. Yox, o sənədə bir bax, deyirəm, o sənədin harasını istəyirsin, baxın da artıq sənədədir. Nə bilim, Şahmiyanın nəvəsi Tatyana Şahmiyanın şəkilini qəzətlər verirdi. Yox, mənim atam insana getirmiyordurlar. Başımda işlər gəldi, kitabı yazdılar. Avreşanlı kıza, benim Stefan Şahmiyan bize karşı. Rəşid Bekdolun ailəsinə qədər. Bütün sənədlər boyduq ortalar. Çox böyük əziyyət çəkdi tarixi müstuf. Və Rəşid Bekdolun dəstəsindən adamları danışdırdım. Ən nəhayət Allah qalar ömrünün biraz uzun biləsin, qocaman jurnalisti bizə getirdi. Və onu televiziyaya çıxartdıq. Bu jurnalistimiz bütün Azərbaycan xalqına bildirdi ki, tarix müstuf dediyi həqiqətdir. Mən Hindistanda olmuşam. Kəlbükdə olmuşam, Sovet Müəllim. İçində çıxışından sonra bizdə nəl çəkdilər ki, başladı o sənədlər əsələyəmək. İndi bu günlərdə siz tez-tez Tarasovun namübarək sifətini görürsünüz. Mən sifət sözünü işlətdiyim üçün özür istəyirəm. O Tarasov gündə bir 10 səhifə, 20 səhifə, 50 səhifə, nə bilim, marazmatikdən, dəlidən tutmuş, nə desəm bizim ünvanımızda, mənim ünvanıma yazaraq məqalə şəhərlər. Dedi ki, Şahmiyan oradadır, onun üçün güllərini atman kəsər və şey. Bula. Yəni, Musa müəllim qoyub bizim o qəhrəmanımızda, məmnuniyyətlə sizə söz verir. Bilirsiniz, birinci, Mahmud müəllim, çox sağ olun. Sən Yaqub müəllim desəm, sənə xoş olun. Mənvəri müəllimə qarşı bu tür qarşı keçdiyiniz. Bu rızı ondan xəbər verir ki, heç kim unudulmur, heç kim yandan çıxarmır. Mən Mənvəri müəllim haqqında çox danışa bilərəm. Hərçəndə mən başqa yoldaşlara nisbətən ondan az təmasda olmuşam. Ancaq o mənim üçün həm ata olur, həm qardaş olur, həm müəllim olur, həm gözəl məsləhçi olur. Bir gün mən Moskvada Marshal Timoshenko ilə görüşməliydim. Təsadüfən Moskvada Aslan Nəzirov vardı, tanıyırsınız. O da Sovet və qəhrəmanıdır. Çox gözəl mədəni insanıdır. O bildi mən hara getməliyəm. Dedi, gəl, mən də gedək, sənə kömək edə bilərəm. Biz bir yerdə gəldik, Sovet İttifaqı Veteran Təşkilatı Komitəsindən. Apardı məni Malesiyevin yanında. Malesiyevdə bilirsiniz o, iki ayaqları yox, təyyarəçi. Dünya tarixində birinci dəfədir, məsələ, iki ayaqı yox, təyyarəçi qalxır, göyə gələndə vuruşur. Apardı mənim onun yanına, bir də orada bir söhbət, bir lan söhbət. Bu bildi ki, mən Bakıdan gəlmişəm. Dedi, Ubaz Baku, Rajulay Abbasov. Dedim də, Məcahir Abbasov. Dedi, tarixdə qüvvətən bazı tarixlər. Elə hadisələr var ki, onları ayrı yazırlar. O, təkrar olunmaz hadisədir. Biri də dedi, o sizin Abbasov idi. O tarixə düşüb, silinməz bir tarixdir. İndi mən ondan qalaca bir sizə danışıb, nə deməkdir? Siz bilirsiniz ki, müharibənin birinci günündən Məzahir Abbasov iştirak edir. O olub, bombardmançı təyyarlarının ekipajı rəhbəridir.
komandirim. Növbəti dəfə bunlar qalxırlar göyə, obyekti bombalamaq üçün. Siz onu bilirsiniz ki, qırıcı təyyarələr həm çox ağır olur, həm də onlarda manevrində çox az olur. Bunları həməşə qırıcı təyyarələr müşahidə edir. Bombaları tutuluyor, gələnə qədər də bunları onlar qırıcı təyyarələr müşahidə edir. Bax, Məzər Rəbbasovun qəhrimanıdır, burada başlayır. Təyyarə qalxır, göyə gedirlər. Matron biri yolda sıradan çıxır. Bir motorla bunlar gedirlər. Yavaş yavaş bu təyyarə sürəti azalır. Yavaş yavaş aşağı düşür. Bir motorla o qədər ağır təyyarə, o qədər içində bulma. Yolda bu rast gəlir Alman təyyarəsinə. Hər ikisi bir anda ateş açırlar. Məzərin təyyarəsi, təyyarəsinin ateşi vurur o təyyarəni, Alman təyyarəsi düşür aşağı. Onlar da Məzərə basılan təyyarəsinə bir motor düşür. Onlar da motoru vururlar. Deməli, daha bu təyyarəsi motorlar yoxdur. Suya düşməkdir, dənizin üstündə bilər. Motor işləmir, sol qanadın üstündə təyyarə suya girir. Burada da 4 nəfər təyyarəçi var. Burada da çox maraqlı bir məsələ var ki, onun biri olur Rus, biri Ukraynalı, biri Belarus. Rəhbərləri də bunun komandarı olur. Məzər Abbasov. Paraşutla dənizə düşən Məzər Bolucu 100% ölüm demək. Daha buradan qutarmaq mümkündür. Dənizə düşün, patlamağa da getmək gələcəyindir. Yeganə 1%, 2% bunların şansı var. O da odur ki, təyyarəni suya oturda bilsin. Təyyarə də suya otursa, cəmisi 2 dəqiqə suda qala bilər. 2 dəqiqədən sonra təyyarə batır. Bax, siz fikir verin. Aslanın Məzər Abbasov, balaca bu adam budur, arıq adam. Bu 100% ölümdür, amma onun əlacı yoxdur. 2%, 1-2% əlac olur ki, bu təyyarəni oturda bilsin suya. Olmayan görünməmiş işdir. Bax, Məzər Abbasov o təyyarənin suya 20-30 metrə qalmış, nə təhlük edirsə, oturdu təyyarənin. 2 dəqiqə vaxt var, 2 dəqiqə burada rezil doqqanı doldururlar. 3 adamlıq qorxuya 4 nəfər adam oturur. Düşürlər suya, təyyarə 2 dəqiqədən sonra batır gedir. Bir dəfə gedirlər, 2-3 saat tək vaxtlara. Deyirlər, görə nə götürmüş, baxda heç nə yoxdur. 4 adama 2 turqa bancom olur, bir də hərəsinin 150 qramlı şartları. Siz təsəvvür edin, 5 sutqa gecə görürüz, bu 4 nəfər adam bu lotqada dənizdə tək qalırlar. Bunlar hər bir an məhv ola bilərlər. Alman təyyarələri uçur buradan sonra, bizim təyyarələri uçur. Sonra olur bizim bu 5 gündə dənizin dalğasıları qalsın. Məhv ola bilərdi. 6-cı gün, siz təsəvvür edin, azsız 5 gün, 4 nəfər adam tək dənizdə qalır. 6-cı gün bunları Sovet qarabini görür, xilas edir. Gətirlər bunları. Sahilə 2-3 gün boş çadır qalıb özlərdən gəlindən sonra Aslan, Məzər Abbasov gəlindən artıq bunlar bu cəhb həm rütbələr, bir rütbə artırırlar. Həm də bu bir təyyarə yox, 6 təyyarənin komandiri olur. Gəlində uçurlar, növbəti dəfə
Onun təyyarəsini almanlar qurdular. Təyyarə yanır. Siz fikir verin, yana-yana təyyarəni oturdur. Gəlirlər, kömək edirlər, bunları təyyarədən çıxardırlar. Məzər Abbasovun bədənində saniyə yoxdur. Gətirirlər bunu, başına gətirirlər. Baxırlar ki, ya bu uca yaşamalından bunun ölümü məsləhətdir. Məzər Abbasov sonra mənə danışırdı ki, Musa deyil, mən deyil, nə gözümü aça bilmirəm, siz bilirsiniz ki, göz qapağının çox zəlifdir. Yanmışdır, gözümü aça bilmirəm, danışa da bilmirəm. Eşitdim ki, bunlar deyirlər ki, ya bunun qalmağa lazımdır, bu konusunda yaşaya bilməyəcək. Mən deyir, bunları eşitirdim, bunların sözlərini. Mən bu ürəyimdə dedim ki, yox, mənə göndərdi Azərbaycana, mən yaşayacağım. Sonra bildiyiniz kimi, hər birə yayılır bu əhval, bu qəhrəmanlığa bərabər. Nicar Qarlov göstəriş edir, o təyyarəçini gətirin Bakıya. Onu da burada sizə deyim ki, Mircəfər Bağlıov heç vaxt Azərbaycan xalqı düşmən olmuyor, heç vaxt. Onu sonra Xruşovun Stalindən, Beliyədən hayat almaq üçüncü Bagirov idi. Onun hamısı giləsi idi. Bagirovun göstərişində bunu gətirdilər Bakıya. Bakıda Heydər Əliyevin qayıntası, Əziz Əliyev, babam, Əziz Əliyev, o bir də topçu başı. Bagirov tavşırı ki, ne edisi eləyim, bu adam sağlamalıdır. Gətirirlər, bütün bədənini bunun sağıdır. Hər yerdə bir sağıdır. Əl vuran kimi ət də qoxur, dəri də qoxur. Niyə niyə, niyə niyə? Axırda topçu başından əziz Əliyev belə qaraya gəlirlər ki, bir dənə qanına düzəlsinlər, hamadakı qanlar, içini üst-üstündən doldursunlar və bir qutu marqanıza qətirsinlər. Tökürlər bunu da suyun ilik olanda elə bir dənə qutlar məzərlə başlıq götürüb, qoyurlar qanların içinə. Bir neçə saat qalandan sonra məzarı çıxardırlar. O sudan deməli xeyri olur. Yavaş-yavaş o bintəri başlayırlar çıxartmağa. Çox vaxtı o bintlə əti də, dərisi də çıxır. O minvanla 5-6 aydan sonra məzarı sağalır, özünə gəlir. Bir gün Mücəl Bağlıq bunu çağırır. İlhanlar, bu yaxşısan maşallah, kübrəsən, işləyə bilərsən. O deyir, bəlir, Qoroş Bağlıq, nə tapışırlar, gəlir. Deyir, burada biz məsləhətləşmişik. Biz işləyik səni Bakı Sovetinə mavin qoyaq. Təsəllim, bu 23 yaşında cavan olandır. Hələ heçədə işləmir. Deyir, mən görəmsən, çox təbiz adamsan, pak adamsan, müharibədən gəlmişsən, bəhrəmansan, bizim fəxrimizsən. Sən sabahdan işə çıx. Çağırır yoldaşları, deyir ki, bunun əmrini verin, sabahdan Bakısa verinin sədrinin müharibini olsun. Necə deyir sənə? Nəzər? Nəzər. Başa düşdüm, gördüm haqqında, deyin ki, yoldaş qalırıq, çox sağ olun, çox razıyam, qoyun atamanda məsləhətləşin. Hücanım, bu Mücəfər qalır oldu, deyib sənə atamanda məsləhətləşin. İçərbəklər deyir ki, əmrini hazırlayın, sabahda bu işə çıxsın. Gedənlər deyir ki, məzari, sənin nə işin olsa, nə çətliyin olsa, gəl mənim mənimə. Bir başla çıxır, sonra başlasa o da kişi.
Sənə Mircəfər Qabılov deyir, sən necə deyəcək atanla məsələdəş? Mircəfər Qabılov çox xoşdan gəlir bu. Deyir, gördüm, nə qanacaqdır, nə tərbiyəli adamdır ki bu? Görgə hörmət, atıya hörmət. Ondan sonra düz 542-ci ildən 47-ci ilə qədər Məzər Abbasov olur Aksayətində sədri mavini. Sonra da 5-6 ildə olur ayrı-ayrılarda İspatlanı sədri. Sonra yavaş yavaş keçir elm sahəsinə. Bildiyiniz kimi olur, qapıda elmlər doktoru, onun yazdığı kitablar, məqalələr, böyük alim olur. Mən bunu tanımırdım. Mən də Moskvada, deməli, Stalingrad Şəhbəsi Komitəsinin prezidiumun fərqli üzvləri. Nə məsələ həll olanda, peşə olanda, mənə də onlar dəvət edirlər. Buradan yox Moskvadan. Bir gün evdə sən də Moskva getməlisən, Nazirə Səhətinə, sən onları dəvət edirlər. Getdim. Konferensiya gedir. 45-ci ildə arxa cəbhəsindən ön cəbhənin əlaqəsi. Konferensiya gedir. Sabır oturur da hamısı. Azərbaycan delegasiyası, Gürcüstan, Ermənistan hamısı. Mən bizimkilər heç kimi tanımırdım. Mən Rus delegatlarla bir yerdə oturmuşdum. Hamı danışırdı. Azərbaycanda heç kim danışmadı. Gördüm bir nəfər adam, balaca bir dənə bağışlayıb, zapiska yazdı deyildi, göndərdilər, gözündür. Belə vaxtda, bağlama belə vaxt atdı. Mən bunu şahidiyəm. Biraz keçdi, buna cavab vermədilər. İkinci də yazısa yazdı, göndərdim. Bunu da atla fikirləyəmədilər. Hiss olunurdu ki, bu şey konferensiyada axırıdır, çox tarif. Bir de gördüm, bir adam kalktı ayağa. O axıra kadar onun ellerini yanmıştı. Onun falan böyle sinirleri de görülürdü o. Bağlıydı elleri. İki eli de böyle bindi. Böyle adımlarla böyle gitti. Prezidiuma. Heç kim belə çatmadı onu saxlasın. Get bana. Dedi ki, nə Bakıda, nə Timaşan keçmir. Dedi yoldaşlar, biz deyirik ki, heç nə unudulmuyum, heç kim unudulmuyum. Unudulub. Burada danışanlar, hamısı danışdılar, bir də Bakının adını çəkmədilər. Bütün dünya bilir ki, əgər Bakı olmasaydı, Bakı nefisləri olmasaydı, biz qalib gəlməzdik. Bunu İsrail də bilir, öz aramızda bunu Çerçeklə, Roosevelt'in xayişindən Stalin gecə saat 1-də iclas çağırdı. Başqara gəldi, orada da ölçü götürürlər. Siz bir dəfə də olsa burada bir Bakın adı çəkilməli. Oradan Bakıyayman dedi ki, yoldaş, biz ümumi danışırıq, tək danışmırıq. Siz bu adamda qeyrətə baxın, bu adamda cürətə baxın. Baxdım, hələ zavad var mənə. Dedi ki, Ermənistandan gələn general Qazaryan 4 dəfə yerbanın adını çəkdi. Güya kimsin Almanların üzərində qələbəni Yerevan, Ermənistan idi. Sağ əl çaldı. 3-4 kəlmədə dedi və Bağırman ona cavab verə bilmədi. Axı dedi, hörmətli yoldaşlar, hər şeyi düzgün qeyd etmək lazımdır. Onu mənə marşal durmadır, elə şeylər deyib ki, hələ heç halda nə yazılır, nə də deyilir. Bakı haqqında. Əgər Bakı olmasaydı, biz qalib gəlməzdik. Bunu bütün dünya bilir. Axırıncı sözlərdə müsəb dedi, gənə möhkəm adımlarla getdim. Siz təsəvvür edin bu, prezident mən düşüb yerinə qədər, gələnə qədər camal bunu əl çaldı. Bu, onun vətənpərvərliyini, onun vətənini, millətini, dövlətini sevməyindən danışır.
Bir gündə nəsə görmüşdür başqalarında. Mən də buradaydım. Tanıramışı. Mən rahat olmuyor. Mən bu çox maraqlı özüm ayaq üstü bulamışsın. Bu dedi. Heyfər əyim, çox sağ olun. Mənə qarşı qarşınız, qarşıya görə, narahatınıza görə sizə mən təşəkkür edirəm. O belə vaxtı dedi, məzahir, mən uşaq vaxtından həmişə arz eləmişəm ki, hər kəsə hamıya öz xidmətinə görə, öz əlmənə görə qiymət etsinlər. Sənin əməyinin bu qiymətidir. Mən təşkilələrəm. Çox sağ olun. İndi hörmətli öbürlər, mən axırdan bir təklif eləmək istəyirəm. Siz bilirsiniz ki, Məzahir Abbasov çox layiqətli adam olur, çox lazım adam olur. Onun adına heç nə yoxdur. Müəyyən bir təşkilatlar müraciət eləmək lazımdır ki, onun adına məktəb olsun, nə bilmək, küçəm olsun, onun